Azərbaycan COP29-un uğurla keçirilməsi üçün qoşulma məhərəkatına sədirlik təcrübəsindən istifadə edəcək. Bunu Ekoloji və Təbii Sərvətlər Naziri COP29-un prezidenti Muxtar Babayev qoşulma məhərəkatı Gənclər Təşkilatının iqlim fəaliyyəti forumunda çıxışı zamanı deyib. Forumda çıxış edənlər iqlim dəyişikliyinin təkcə bugünümüzü yox, gələcəyi də əhatə etdiyini vurğulayaraq, gənclərin bu problemlərlə mübarizədə iştirakının önəmli olduğunu bildiriblər. Tədbir çərçivəsində COP29-a hazırlıqla bağlı açıqlamalar da verilib. Bizim ən böyük çətinliklərimizdən biri təbii ki, indiyənə qədər belə presedent olmayan şəkildə az müddət var idi hazırlaşmaq üçün, amma mən deyərdim ki, indiyənə qədər əgər iki mərhələyə bölsək COP29-a hazırlığı, Bonn sessiyasına qədər və ondan sonra indiyənə qədər ki, aparılan işlər hamısı vaxta uyğun gedir, vaxt cədvəlinə uyğun. Hətta müəyyən məsələlərdə əvvəlki illərə nisbətən daha öndəyik hazırlıq baxımından. Bundan sonraki müddət üçün də planlarımız yol xəritəsi hazırdır ki, vaxtında bitirə bilək təşkilatı hazırlıqlar.